Sağlamlıq kağızı almaq üçün növbəyə durmalı, saatlarla gözləməli olurlar. Görüntülər Gəncədəndir. Eyni anda tibbi arayış üçün müraciət edənlərin çox olması prosesi ləngidir. Vətəndaşların narazılığına səbəb olur. Sağlamlıq kağızı üçün gəlmişik. Saat 8-dən buradayıq. Hələ də bizə heç bir, yəni bir, yoxdur, heç bir şey yoxdur. Yəni bizə veriləcək bir şey yoxdur. Vermirlər. Oğlum gəlib almağa. Mən də bir ana kimi gəldim ki, bu qədər bu niyə burada dayanır? Və dayanmağının səbəbi də heç kim, yəni işləmirlər. Belə götürəndə işləmirlər. İşləsəydilər bu qədər sıxlıq olmazdı. Düşünürəm ki, bir arayış almaq üçün burada 5 saat, 6 saat vaxt itirmək, yəni bu həqiqətən çox böyük vaxt itkisidir. Sıxlığın səbəbi də ki, mən düşünürəm ki, yəni burada quraşdırılmış sistem, ümumiyyətlə deyək ki, kompüter sistemi, ödəniş sistemi, işçilərin bu reception-ların deyək ki, bəlkə də azlığıdır. Narazı vətəndaşların sözlərinə görə prosesin ləngiməsinin və uzun növbələr yaranmasının səbəblərindən biri də arayış üçün tələb olunan vəsaitin yalnız bir nöqtədə ödənilməsidir. Gəncə şəhər Abbasiyyət adına xəstəxananın poliklinika şöbəsində yenidən sağlamlıq kağızı almaq istəyən insanların izdihamı müşahidə olunur. Bu dəfəki sıxlığın səbəbi sağlamlıq kağızı almaq üçün müraciət edən abituriyentlərin sayının çoxluğu ilə bağlıdır. Hazırda Gəncənin 2 tibb ocağında bu arayışlar verilsə də 2 gündür ki, hər iki müəssisədə sıxlıq davam edir. Məsələ ilə bağlı Gəncə şəhər Birləşmiş Xəstəxanasından bildirildi ki, son günlərdə Abbas Səhət adına xəstəxananın poliklinika şöbəsində sıxlığın yaranması müraciət sayının çox olması ilə bağlıdır. Buna səbəb isə yeni tədris ilinin başlaması və işə qəbul üçün arayış tələbidir. Vətəndaşlar Gəncədə akademik Zülfüqar Məmmədov adına xəstəxananın poliklinika şöbəsindən də sağlamlıq arayışı əldə edə bilərlər. Təhsil eksperti Rizvan Fikrətoğlu isə deyir ki, yeni tələbələrin qeydiyyatı üçün sağlamlıq arayışının tələb edilməsi bir mənalı zərurət deyil. Portal EduAS saytında həmin tibbi arayışın tələbi yoxdur. Yəni, tələbə universitetə daxil olduqdan sonra, sonrakı bir müddətdə həmin sənədləri toplayıb universitetə vermək imkanı var. Bunun əlavə əslində, mən düşünürəm ki, bu kimi arayışlar pulsuz olmalıdır. Yəni, azı 40 manat tələbi var. Və pulsuz olmalı bu kimi arayışlar. Həmçinin universitetlərin bir çoxunun poliklinikası var. Mən düşünürəm ki, həmin poliklinikada həmin arayışlar tələbələrə pulsuz verilməyi daha məqsədə uyğundur. Qeyd edək ki, paytaxt və bölgələrdə yerləşən bəzi ali təhsil ocaqları qeydiyyat üçün sağlamlıq arayışı tələbini ləğv ediblər. Rasim Əziz, Fərrux Qafarov, Minaya Zamanova, Xəzər Xəbər.